Salam aleykum, hamını yeni videodan salamlayıram. Demek günleri, haftanın birinci günüdür. Mart ayının 6-sıdır. Akşam da saat 8-9 işleyip 5 dakika. Soruşa bilirsiniz niye bu vaxtı? Deyim. Şehre yəqin ki hamınız girmişsiniz. Şehrin ne vəziyyatda olduğunu hamınız görürsünüz, bilirsiniz. Dünən akşam çağda işleyəndə gördüm ki, məsələn Xaqani küçəsidir. Sahil metrosundan keçəndə üzü Neftçilər prospektinə olan tərəf o küçə bağlıdır. Sağ tərəfdə bir dənə yer var, ora bağlıdır. Və Neftçilər prospekti boydan boya asfalt qazılır, yeni asfalt çəkilir formula görə. Formula çıxaranın da Allah canı salamat eləsin. O yüzden şehre girilisidir. Komfortun da işi bilirsiniz ki, ancaq şehrin mərkəzindədir deyə. En azından mərkəzindən keçir. Yani 28'dir, Nərmanovdur, elmlərdir. Yani işlədiyimdən görmüşsünüz. Bu videoya yeni baxanlar da bilsin ki, yani komfortun işi ancaq şehirde olur. Mən də komfort tarifində işləyirəm. O yüzden o propkada qalanda günün İstənilən saatı maşallah tacdır şəhərin mərkəzi. O yüzden qərar aldım ki akşam çağa çıxım. Bugünlərdə saat 6 idi, elə çıxdım. Dedim yox, yenə də probka olacaq. Ürəyim gəlmədi ki işləməyə getdim yağ dəyişməyə. Yağı dəyişdim, bir saat ora vaxtım getdi, gəldim evə. Sonra evdə İşim var idi, onu gördüm və çıxdım. İndi də saat gördüyünüz kimi 8-dir. Demək 189-u yandırmışam və Boltda üzü şəhərə vurmuşam. DTX-nın hospitalını vururam. Yəni məni izləyənlər bilir, çox vaxtı bu istiqaməti vururam ki 28, Yasamal, nə bilim İçəri şəhər. Şəhərin bir çox hissələrinə yol buradan keçir deyə yol üstü hər yer sayılır. Hətta Nərmanova da verir yol üstü. İndi həm ekonomi, həm komfortu qoşmuşam. Çünki fərqi yoxdur da, yəni nə olur olsun boş getməyə şəhərə. Çox da gözləməyəcəm. Bir 10-15 dəqiqə gözləyib maksimum. Ondan sonra inşallah gedəcəm üzü şəhərə. Yəni sifariş oldu olmadı. Çünki bu tərəflərdə o qədər də sifariş olmur. 189-dasa akşam saat 10'a kimi də naxçı sifarişləri götürəcəm. Akşam çağından sonra naxçı sifarişləri açmıram. Çünki şəhərdən kənara çox yerlərə verir. Lazımsız yerlərə, arada ki maşın dağılır. İstəyir Binəqədi olsun, istəyir nə bilim Günəşli, Qaraçuxur, nə bilim Xırdalan, Masazır, Sabunçu, nə bilim Müşviqə kimi verir də yəni naxçı sifarişlər. Çox uzaqları verir. Sumqayıta çox tez-tez verir. Sumqayıtdan da sonra qayıtmaq problemdir. O yüzden belə. İndi işləyəcəyik. Gecə saat 3-ə 4-ə kimi yəqin ki inşallah indi nə olar olar. Hamımız görərsiniz inşallah növbəti irəliyən dəqiqələrdə. Hə, bir də onu deyim ki bu videodan sonra mı yoxsa ondan bir dənə də video sonra maşının bu günləri yağ dəyişmə videosundur. Onu da çəkmişəm və maşının bir çox xərcləri var. Hansına ki ustaların yanına gedəcəm və çəkiliş eləyəcəm. Heç bir reklamsız falansız, yəni nəyirəmsə, həmişə ara gedirəmsə, həmən yerlərə gedəcəm və bunu çəkib paylaşmaq istəyirəm. Yağ dəyişmə videosunu çəkmişəm. İndi qalan videolarda çəkmək istəyirəm. Amma bilirsiniz də bilməm niyə səhifədə servis videolarına baxış gəlmir. Yəni istəyənlər varsa zəhmət olmasa rəylərdə bildirsinlər ki, məki maraqlı rəylərdə bildirsin ki mən bilim ki boşuna çəkmirəm də, yəni əziyyət çəkməyin boş-boşuna. Yəni istəyənlər varsa zəhmət olmasa rəylərdə bildirin. Demək komfortla kartla sifariş gəldi. Xıdır Mustafayev, bilmirəm nə küsəsidir, haradır.
gedək müştərini götürək. Sifarişdən imtina elədi müştəriyə. İndi özüm o istiqamətə gedirəm. İstiqamət vurmuşam deyə o sifariş böyük ehtimal ki, yenidə mənə düşəcək. Əgər sifariş versə, sifariş verməsə, başqasına gedəcək. Asim, indi bunun həyat burnundan gəldi. Yəni, yığacam indi. Əziz müştərilər kim ki, bu proqramdan istifadə edir. Baxın, Bakıda yol ayrıcılarında, çoxsunda ya yol ver olur, ya stop olur və yaxud da svetofor olur. İndi burada baş yoldur və oradan gələnlər, sağdan soldan gələnlər də yol ver, stop işarəsi olur. O da olmayanda svetofor olur. Heç biri də olmayanda sağa yol vermək ilkin qayda olaraq sağa yol verib yol ayrıcına daxil olursan. Yəni, peşmansan ki, hansısa bir yol ayrıcında 15 saniyədən artıq qalasan. Sıra azı atmayana gəlir. Yəni, siz elə bilməyin ki, orada sürücü tərpənmir. Yəni, yaxınlaşdırın, baxın, əgər yol ayrıcıdırsa, bilin ki, yəni, bu öz kefindən orada dayanmayıb. Yəni, görsən ki, mən tərpəndim də. Tərpənib gəlirəmsə, demək gəlirəm də. Yəni, bir dənə yol ayrıcında bir dəqiqə dayananda, 10 saniyə dayananda nə olur ki? Demək gəldik, çatdıq bu inşaatçılarda Alatava deyilən yerə. Bir dənə elə bir dar düdük məhləyə salmışdı ki, məni arxa-arxaya vermək çətinliyi çəkir adam. Tembole belə uzun maşından. Nəsə, qiymət 7.40 qəpik yazmışdı. Ödəniş kartla idi. Hələ ödəniş kartla ola da yadımdan çıxdı ona bir ulduz vermək. Ödəniş kartla ola da yol üstü bir dənə azada saxla. Yəni, belə şeyləri eləmək tövsiyə olunmur. Əgər kartla qoymuşsansa, ya buna əlavə ödənişin elə, dinən qardaşım, hörmət verilizin bir dənə saxla. Ya da ki, bunu heç eləmə. Əgər eləmək istəyirsənsə, niyyətin varsa eləmək, qardaş, hər hansı yol üstü azlanı qeyd elə, birinci ünvan. Sonra da hansı ünvana gedəcəksən, ikinci ünvan kimi də onu da qeyd elə. Mən sürüm həmən o azlaya, və yaxud da market, və yaxud da aptek. İndi hər halda, hər hansı bir yerdə saxlatdırma fikrim varsa. Onu qeyd elə, mən ora çatayım, gözləməni qoşun. Sonradan da düşəndən sonra da nə sənin arxanca bir söz deyim, nə də sənin bir ulduz qoyum, nə də sənin mənim üzərimdə haqqın qalsın. İndi 3 dəqiqə çəkir, 5 dəqiqə çəkir, 1 dəqiqə çəkir, axır çəkir. Yəni mən yolumda oluram, maşını çək qırağa, saxla, xodda. Benzin sərfiyyatına cüzü də olsa təsir eləyir. Yəni, bunlar hamı şərtdir. Yəni, bunlar hamısı haqqıdır. 1 qəpik də olsa, 5 qəpik də olsa bu fərq eləyir və bu haqq məsələsidir. Kart nə eləyirsənsə, belə şeyləri eləmə. Nəsə, özümü çox əsəbləşdirmirəm. Birinci sifarişimdir. 7.40 idi, ödəniş kartla idi. 189-u da yolcusu söndürmə yadımdan çıxmışdı. Yolda bir dənə sifariş verdi. İmtina elədim, xəttdən çıxdı. İndi 189-da xəttə daxil oldum. Və hal-hazırda bu elmlər tərəfdəyim, Space TV tərəfdə. İkinci sifarişimiz gəldi. Bolton komfortundan. Səmədoğun küsəsinə gedir. Demək gəldi Nəsim Eykəlinin biraz qabağa. Səmədoğun küsəsinə 2.50 idi müştəri sağ olsun 3.6 dəniş elədi. Belə biraz yüngül əmsal var. 1.2 əmsal var. Gözləyək növbət sifarişlərimizə. Demək üçüncü sifarişimiz Ödəniş kartla da gedəcəyim ünvanı yadımdan çıxır həmişə bu küçə mərkəzi küçələrdən hansısa biridir. Yəni şəhərin daxilindədir, uzağa gedmirik inşallah. Qiymət demək 3.20-dir. Milli Məclisin arxa küçəsindəyik. Ödəniş də kartla da.
Yemek bostan daha böyle bir sipariş geldi. Şehitler Xiyabanının qabağından Marivan restoranına şəhərə. Böyle kruqdan təzə sola döndüm. Üzü bu yola gələndə, İmir Ömer Məktəbə tərəf gələndə sifarişi arxadan verdi. Yəni bu Bolt'un bir dənə bu arxadan sifariş vermələri olmaya sevinərəm də yəni. Başqa nə deyim? İndi təzədən 2 kilometr kruqu fırlanıb geriyə qayıtmalıyım. Ödəniş kartla da üzü Marivan restoranına gedirmişdi. Demək gəldik, çıxdıq. Marivan restoranına İlkan böyründə qiymət 2.90 ödəniş kartla idi. Xarici vətəndaşlar idi. Qabağı da çox maraqlıdı. Bir dənə Range Rover'la 06 dirəşib. 06'ın da 20% qalıb, 06 yoxdur hətta. 06 indi qabaqda uğrayarlar. Şəhərin mərkəzində avtoxuliqanlıq eləmək qeyri-mümkündür. Amma yenə də eləyirlər. Növbəti sifarişimiz 189'dan gəldi. McDonald's sahil metrosu. Bir yəqin ki, McDonald's bilirsiniz ki, 189'dan korporativ sifarişləri var. Allah peşman eləməsin. Korporativ sifarişdir yəqin ki. Bir dənə uzaqlara getməsə yaxşıdır. Yadımdan çıxıb 189-u bağlamaq saat 10-dur. 189-la gəldik çıxdıq. General Səməd Ağa Mehmandarov. Günəşliyə tərəf gəldik. Gə buradan sipariş tut üzü şəhərə. Bolta artıq ünvana satmadan vurmuşam üzü şəhərə. Yenə də ekonom komfort hər ikisini yandırmışam. Buralarda bolt komfort tutmaq ehtimalı 1%-dir. O yüzden de yenə də məcbur vurmuşam üzü şəhərə görək. Sipariş götürüb tapa bilirikmi? Belə bir sifariş gəldi. Ömər Faiq. Bir dənə küçənin adını yoxlayım. Ömər Faiq. Gedək. Şəhər tərəfdədir sifariş. Gedək müştərimizi götürək. Ekonomla gəlib sifariş. Demək gəldik Bayıl tərəfə. Bayıl deyirəm, 20-ya. 5 manat 8 qəpik yazmışdı indirimlə. Müştəri sağ olsun 6 manat ödəniş elədi. Sifarişi bitirdik. İndi yavaş-yavaş üzü şəhərə doğru gedək. Saat da artıq 12 işləyib. Demək sifariş gəldi Bolt'dan. Mən avtoqabula qoymuşdum deyə birbaşa qəbul elədi Bolt. Demək sifariş isə Bayıl Dövlət Yol Polis İdarəsindən buralardan sonra sağdakı olan yerdən gediləcək Əhməd Rəzəbliyə LG Servis. Gedək müştərimizi götürək aparaq. Ödəniş də səhv eləmirəmsə kartla olmalıdır. Demək gəldik bu Əhməd Rəzəbildəki LG servisin yanına. Səhv eləmirəmsə köynə bakondu idi də bura. Səhv eləmirəmsə. Buranın bakondu kimi tanıyırdım. Belə qiymət 6 manat ödəniş kartla idi. Dərmanı var əslində. Reyt arşı necə olur? Saat da artıq 12 qalıb. Demək olar 5 dəqiqə. Avtoqabılı gələk söndürəm.
Yere düşmüşken bunu söndürün bir de galeyi. Demek saat 1'e kalıp 25 dakika. Yüncül var, sarımtıllık var ama sipariş yoktu. Bir tane sipariş gelmişti. Yaxşıdır ki özel ilaq elədi. Hacı Murat küçəsinə yani. Təxminən qayıtdığım tərəfdəndir. Nərimanovdan da gördüyünüz kimi gəlmişəm şəhərə tərəf. Sipariş olmadı orada. Yol boyda hiç sipariş olmayıb. Oradan bura kimi boş gəlmişəm. Nəsimi heykəlindən biraz qabaqlayam. Ərazi də belə bir şeydi. Bir iki əmsal var, amma sipariş yoxdur. Gözləyək. Nəhayət ki, sifarişimiz gəldi. Mirzəli küçəsində mikrorayona. Çox gec oldu. Saat artıq 1-ə 5 dəqiqə qalıb. 1 saatdan sonra bir dənə sifariş. Gedək müştərimizə aparaq. Qiymət 4.70 yazmışdı. Müştəri 6 manat ödəniş elədi. Çünki 28-dəki Tantuni tərəfdə gözləmə oldu. Getdi Tantuni aldı, gəldi. Belə mikrorayonda əlbəttə ki gözləməyə dəyməz. Yavaş-yavaş yol aldıq üzü şəhərə tərəf. Sifarişlər çox zəifdir. Allah qurban olsun, bilmirəm indi. Bugün qismətimizdə nə var? Hələ bir 2 saatda işləməyimizə var. İşləyə görə nə olur? Növbəti sifarişdir. Elips klub. Erməni qəbristanlığına. Bilmem dünənləri idi ya, İsrağa günü idi. Eynən bu vəziyyət idi ya. Mən harasa gedirdim, gəlirdim şəhərə. Gedirdim, gəlirdim şəhərə. Çox vaxtı da elə buradan gəh ərəblər, gəh bizimkilər gedirlər axşam çağı o klublara, orada Elips, Ekstra, Sahara o tərəflərə gedirlər. Niyə qismət? Gedək müştərini götürək aparaq. Bu nəsə bu? Ərəb oxşuyur bu. Bu vaxtı bizimki ora getməz. Burada nə qədər maşın var ilahi. Nə qədər Vito var burada. Çəkib nömrələrimi paylaşmaq. O qədər yaxşı söhbətdir. Qarası, qaydaq öz işimizə. Demək qiymət 3.90 idi. Endirimlə 2.90'a düşmüşdü. Müştəri mənə 12 manat pul verdi. Biraz səmimi söhbətimiz az. Biraz səmimi söhbətimiz alındı. Mən dedi ki, yəni sən burada yaxınlaşıb şeyləri götürə bilər, pul götürə bilirsən. Sürücülər deyirsən ki, buradan cavab alırlar. Deyirəm, bilirəm, elə şeylər mənli deyil. Deyirəm, başa düşdüm səni. Mən də ondan qabaq, burada bəzi maşinliklər var. Dedim, yəni belə birinci dəfə gəlirsən. Dedi ki, yox, birinci dəfə deyil. Dedim, mən ehtiyatlı ol, burada bunlar maşinliklərə Alibaba deyirlər. Dedim, burada Alibabalar çoxdur. Bilirəm, bilirəm, tanıyıram onları. Şimdi belə biraz səmimi söhbət, orada hardansan, oradansan, buradansan, neçə yaşım var, nə bilim, adın nədir, ora bura. O yüzden sağ olsun. 12 manat ödəniş elədi. İndi buralarda bir 5-10 dəqiqə bir qralı burada ardasa gözləyəcəm. Çünki burada alam çoxdur gördüyüm qədər ilə. Dəhşət çox maşın var. O buraya Elips bağlı idi, ekstra kluba gəldi. Elips bağlı olduğuna görə də hamı yəqin ki, belə başa düşdüm, gəliblər bura, bu bura kluba, ona görə maşında adam da çoxdur. Belə, buralarda gözləyək 5-10 dəqiqə, görək nə olur.
Başım qarışdı TikTok'a zada ora bura. Bir saat keçdi yenə də. Sifariş yox, bir şey yox. Bir də açdım proqramı Bolt'un sərnişin proqramı ilə baxıram ki, ağzımın içində 40 dənə taksi var. Düz deyirlər, hamısı komfort deyir, amma nə böyük ehtimal var ki, burdan çıxanlar komfort çağıracaq. Şimdi bir saatte böyle getdi. Yenə bir kruq qayıdaq şəhərə. Nə olar olar olmaz. Oradan da vurarıq üzə evə tərəf. Qayıdarıq evə. Artıq Uber'də də üzə ev istiqamətinə vurmuşam. Saat 4'ün yarısıdır, sifariş yox idi. 5 dəqiqə olar. Yandırdım bu proqramı. Az Neftin dairəsindən sifariş verib. Nəsinə gedir görək, müştəri ara gedir. Bir bu kadrı çəkmək üçün 3 dəfə videonu yazıb silmişəm. Əsəbimdən dilim topu vurur. Mən heç belə səhv eləməzdim. Niyə elədim özüm də bilmirəm. Alo. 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 Bəli. Zəng eləmişsiniz. Ola bilər taksi sifariş vermişsiniz, ona görə zəng vurmuşam. Bəli, sifariş vermişəm. Xanım, mən gəlmirəm, xanım. Uberin müştəri, o qədər atmayı nə elədiniz? İndi də mən gəlmirəm yəni. İndi saadiyyat yox deyə bilmirəm, başqası eləyib. Gəlmirsiniz, bəs bu. Yox da biz de sizi arxayın olub çıxırıq. Arxayın olmayın da, sifariş verəndən 10 saniyə sonra mən sizə yığdım. Vaxtında telefon götürmək lazımdır. Yəni belə, əvəzində mən belə çıxacam da, yəni söz tapmıram da, yəni qaqaşı zəyin vurub deyirəm ki, qaqaş, mən durmuşdum da orada, yəni sifarişi verib yarı yolda niyə at qaz eləyirsən? Deyir ki, səni bundan ümumiyyətlə xəttdən çıxaq, bununla özümüzü söydürək, nə də ki, kimisə söyək. Yəni, mən boş evə gedərəm, Uberin üzünü açmaram. Deyirəm, qaqaşım, orada durmuşdum da. Deyirsən, 3-4 dəqiqə yerində göstərdik. Sifarişdən üstündən 1 dəqiqə keçib ya keçməyib. Deyirsəni, 3-4 dəqiqə yerində göstərib. Yəni, mən bir svetofor yol gəlmişəm. 40 saniyə mi, 35 saniyə, bax belə vaxt keçib sifarişin üstündən. Buradan verib oradan atmaya nə eləyir? Deyirsən, 3-4 dəqiqə yerində göstərdi. İndi qalırsan buna deyəsən ki, yalancının belə-belə olsun, bir dənə ağır söhüş söyəsən, udquna, gecə ilə düşəsən kimlərsə hansısa Bespantov ilə spora, yəni bu adam yarı yolda taksini imtina eləyirsə, yəni bu adamın nə haqq-ədalət prinsipi var, nə paynatqası var. Yəni, çox şey bu adamda əskiydi də. Yəni, bu adam bunu eləyirsə, bundan 100% nəsə əskiydi, bunu biləsiniz. O qeyrətdən qeyrətə gəlmə söhbətidir. İndi belə deyəcəksən, söhüş söhəcəksən ki, yalancın belə-belə olsun, mən yerimdən tərpənməmişdim. Sənə proqram deyilə göstərdi. Düşəcək spor. Gəl saat 4-də get, kim nəsə dalaş, spor elə. Deyirəm, qaqaş, mən yerimdən tərpənmişdim də. Şimdi ora bura o qədər qovdum bunu. Deyir ki, qaqaş, birdən deyir indi mən yaxşı da istəmirəm getməyi. Atmayı nə verdim. Deyirəm, qaqaş, Allah köməyin olsun. Bunu deyirəm, deyirəm. Deyirəm, bax, getmək istəmirsənsə, görsən ki, maşın tərpənib yerindən gəlir. Zəng vur, normal, sivil qaydada. Deyirəm ki, qaqaş, haqqı bağlı elə, yarı yol gəlmirsən, mən gedəsi olmadım, sən aldı üzrlə hesab elə. İndi o qaqaşa demədim, ondan da yaxşı üsulları var və bir neçə dəfə də rastıma gəlib ki, deyiblər ki, çatandan sonra və yarı yolda ki, qaqaş balansı və kontrol yükləyərəm, ya bir dənə kartart pul yükləmirsən, mən gedəsi olmadım, bağışda sən aldı üzrlə hesab elə. Güclə gəlmişdim gecə büyünə kimi, axşama kimi. Axşam çağı adamın bütün
işlədiyi işə peşman edirlər, belə şərəfsizlər, Quran and olsun. Adam bütün, nə bilim, nifrət edir də taksi işlədiyinə, Quran and olsun. Gəldim, gecə bir dənə ekonom götürəsən, o da bu belə, bu zanu da, nəysə. Bugün günümüz də belə, Rasxod 8-dir, görürsünüz, bu günləri geç çıxdım, o şəhərin propkalarını görmədim deyə Rasxod günləri 8-8-1-8-2 o bu civarda oynayıb axşama kimi. İndi də evə gələndə 8 oldu. Evə də bomboş gələsi oldum. Hiç müştəri də götürməyə axotum olmadı. Bütün əsəbləyim ki oranda, yəni videonu çəkdim, bağladım, biraz da mənə əsəb gəldi. Evə boş-boşuna gələsi oldum. Allah belə insanlara, nə bilim, hidayət eləsin, nə deyə bilərəm. Yəni, boş-boşuna sürücünün haqqına girirlər. Çalışın, siz səbirli olun, məndə səbir çatmadı qalıb gözləməyə və bomboş gələsi oldum. Günümü də, nə bilim, Allaha şükür, amma belə çox da uğurlu sona yetmədi. Belə şərəfsizlərə görə. Belə indi az sonra qazancımızı, gəlirimizi çəkib paylaşıb göstərəcəm inşallah. Demək belə, gəldik əsas məsələyə, gəlir qazanclarımız. Gördüyünüz kimi 8 dənə gedişimiz olub cəmi. Ümumi 52 manat 90 qəpik pul eləyir, faiz 8 manat. Niyə? Çünki tək sonuncu müştəri ilə 8 manat çayvoy verib, 9 manat çayvoy verib, ondan qabaqçı 1-2 dənə gedişdə də 2 manat 3 manat əlavə olub deyə 40 manatdan faizə hesablamışam və bu 8 manat eləyib 20%-i. 160 kilometr, maşın kilometrajı çox oldu, yəni qazanca heç uyğun olmadı, çünki qırağa gedib şəhərə qayıtmaq kilometrajı artırdı, yəni orada rahat bir 60 kilometr mən maşını artıq sürmüşəm. Yerimdə dayansaydım, bilmirəm necə olardı, amma dayandığım vaxtlarda oldu da gördüyünüz kimi, yəni Nərmanovda 1 saat dayandım, 2 dəfə dayandım, özdə yarım saat 1 saat 1. Yəni, komfortun bir dənə bu şey pisdir ki, sifariş hər yerdə yoxdur və damlı olaraq gəlmir. Həm də mən biraz axşam geç çıxdım, axşam saat 8-də çıxdım, gecə saat 4-də evə qayıtdım. Yəni, ümumi 8 saat idi, onda elə rahat 3-4 saatini heç işləməmişim. Yəni, orada gözlə, burada gözlə, sifariş gəlmirdi. Belə, 160 kilometrədə benzin 9 manat 60 qəpik falan hesabladım, 12 litr dizel gedib. Akroqlit elədim onu, 10-10 dizelə və amortizasiyaya ayırdım, 28 manat və yekun olaraq qazancımız 24 manat 90 qəpikdir, buna eləyə 25, başım bağlayaq. 25 manat qazanc 8 saata, bu da saatına 3 manat pul edir. Belə, sizdə işlər necədir? Əsas da komfortda işləyənlər rəylərdə bildirsin. Bir də sizə zəhmət, kanalın analitikası gün-gündən aşağı gedir. Görsünüz, köhnə vaxtlardan sonraki 13 gün səhifə bağlı qaldı deyə biraz analitika aşağı düşüb. İnşallah biraz da analitika düzəlsin. YouTube haqqında da bir qısa bir video çəkərəm. Əgər istəyənlər olsa, görürsünüz, baxışlar üzü aşağı gedir. 2000, sonra 1000, sonra 800. Yəni, bu statistikanı sizlərin sayəsində inşallah ki, qaldırmaq lazımdır. Belə, Allah hamını ruhsun yetirsin. İnşallah gələn videolarda səslənərik.